Ekologiya və Təbii Sərvətlər Nazirliyi, həmçinin su nəqliyyatında Baş Polis İdarəsinin əməkdaşları tərəfindən təmiz hövzə aksiyası davam etdirilir. Aksiya bu dəfə Baş Şirvan kanalının Salyan rayonundan keçən hissəsində həyata keçirilir. Aksiya çərçivəsində satışı və istifadəsi qadağan olunan sintetik torlar, eləcə də plastik qablar su hövzəsindən yığışdırılır. Burada əsas məqsəd balıq ehtiyatlarının qorunması, o cümlədən balıqların təbii populyasiyasına yardım etməkdir. Ekoloji ve Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekoloji Təhlükəsizliyi Xidmətinin, Su Nəqliyyatında Polis İdarəsinin, Azərbaycan Həvəskar Balıqçılar İttifaqının əməkdaşlarının ve Eko Könüllülərin iştirak etdiyi aksiya çərçivəsində Baş Şirvan kollektorunun 18 kilometrdən artıq sahəsi sintetik torlardan ve plastik tullantılardan təmizlənib. Qeyd etmək istəyərdim ki, təmiz hövzələr aksiyasının keçirilməsində məqsəd su hövzələrini sintetik torlardan təmizləmək, balıq populyasiyasını artırmaqdır və eyni zamanda hər kəsi qadağan olunmuş ov alətləri ilə balıq ovundan çəkinməyə çağırırıq. Bu layihə çərçivəsində artıq ikinci aksiya keçirilir. Hal-hazırda biz Salyan rayon ərazisindəyik və Baş Şirvan kollektorunun sintetik torlardan təmizlənməsi hal-hazırda baş tutmaqdadır. Eyni zamanda Eko Könüllülərin iştirakı ilə sahil yanı ərazi tullantılardan, plastik tullantılardan, mənşə tullantılarından təmizlənir. Sintetik torların təmizlənməsində iştirak etdik. Bir də ki, sahil yanı ərazilərdə mənşə tullantıları və plastik qabların yığılmasında iştirak etdik. Layihəmizin əsas məqsədi su hövzələrinin sintetik torlardan təmizlənməsidir. Əsasən biz burada bundan əlavə sahiliyanı ərazilərinin imməcili işlərini, yəni plastik tullantılardan, kağız tullantıları və s. tullantılardan təmizlənməsini həyata keçirik. Azərbaycan Həvəskar Balıqçılar İttifaqının sədri Əfqan Əliyev bildirdi ki, aksiyanın keçirilməsində əsas məqsədlərdən biri də icazə verilən ərazilərdə icazə verilən alətlərlə balıq ovu qaydalarını təbliğ etməkdir. Ölkədə bu işlərlə məşğul olanlar bilməlidirlər ki, ölkəmizin su hövzələrində balıq ehtiyatları böyük miqyaslı, böyük şəkildə tükənib və ona görə biz bu brakonyerliyi saxlamalıyıq, qoymalıyıq bir qırağa. Balıqçılardan da xahiş edirəm ki, kürlü balıqlar ovlu düşdükdə, balaca balıqlar, kiçik balıqları onu geri su hövzələrinə buraxsınlar. Daxili su hövzələrində aprel ayının birindən sentyabrın birinəcən qanunla qadağandı balıqovu, sənaye balıqovu və mayın birindən də daxil dənizdə, Xəzər dənizində sentyabrın birinə qədər qadağandı. Əfqan Əliyev qeyd etdi ki, balıqçılar qanuni balıq ovu üçün kvota ilə bağlı müraciət etməli və bu müraciət sentyabr ayından tez olmamalıdır. Qanunsuz balıq ovu edən şəxslərin Baş Şirvan kollektorunun əsasən Xəzər dənizinə tökülən hissəsində iri miqyaslı torlar qurduğu müəyyən edildi. Aparılan tədbirlərlə məhz Xəzərin bu yerində, bura Xəzərin delta hissəsidir, yəni Baş Şirvan kanalı bura tökülür və hal-hazırki dövrdə balıqların kürü verən dövrüdür və ona görə də burada qurulan torlar balıqların kanala girərək kürü tökməsinə mani olur. Bu səbəbdən Ekologiya Təbii Sərvətlər Nazirliyi və Su Polisində Baş İdarə tərəfindən mütəmadi olaraq tədbirlər keçirilir və bu ərazidə quraşdırılan torlar, sintetik qadağan olmuş sintetik torlar və plastik tullantılar yığışdırılır. Baş Şirvan kollektorundan istifadəsi və satışı qadağan olunan sintetik torların yığılması zamanı tora ilişən diri balıqlar yenidən suya buraxıldı, tələf olan balıqlar isə ərazidən uzaqlaşdırıldı. Qeyd edək ki, təmiz hövzə aksiyası çərçivəsində yığılmış sintetik torlar və plastik tullantılar təkrar emal üçün aidiyyatı üzrə təhvil verildi.